Yaxşı, qısa bayram namazı barəsində. Ümumiyyətlə, bayram namazı iki rükətli namazdır və cümə namazından fərqli olaraq xütbədən əvvəldir. Cümə namazında birinci namaz, sonra birinci xütbə, sonra namaz. Bayram namazında birinci namazdır və sonra xütbə. Və iki rükət namazdır. Birinci rükətdə iftitah, yəni açılış təkbirindən əlavə 7 təkbirdir. Və ikinci rükətdə də 5 təkbir. Hər iki təkbir də, yəni həm birinci rükətdə olan 7 təkbir, həm də ikinci rükətdə olan 5 təkbir qiraətdən əvvəldir. Və bu təkbirlərin hökmü də vacib deyil, sünnədir. Və həmçinin bu təkbirləri deyəndə əlləri qaldırmaq barəsində Rasul sallallahu aleyhi ve sellemdən heç bir hədis yoxdur, səhih. Ona görə sünnətə müvafiq olan bu təkbirlərdə əlləri qaldırmamaqdır. Ancaq əlləri kimsə qaldırsa eyb etməz. Nə üçün? O kəslər ki, bu təkbirlərdə əlləri qaldırıblar, onlar iki yöndən dəlil gətiriblər. Bir, sahabələrin əməlini, Ömər ibn Xattab və oğlu Abdullah ibn Ömərin əməlini, çünki onlar bayram namazlarında təkbir əsnasında əllərini qaldırardılar. Hansı ki, bu əsərlər zəifdir. Səhih deyil. Və hüccət deyil. Onların birinci dəlili budur. Və ikinci dəlil də qiyasdır gündəlik qılınan namaza. Çünki təkbir əsnasındakı əllər qaldırılır. Ona görə deyiblər ki, bu təkbirlərdə də qaldırılır. Fəqət o biri tərəf deyiblər ki, bu qiyas batildir. Nə üçün? Çünki demək ki, təkbirdə və ya hər təkbirdə əllər qaldırılır, batildir. Çünki namazda hər təkbirdə əllər qaldırılmır. Səcdəyə gedəndə, səcdədən qalxanda qaldırırsan mı? Xeyr. Yaxşı, hansı təkbirdə əllər qaldırılır? O təkbirdə ki, Allah Rəsulü onda qaldırıb və ona dəlil var. Bayram namazındakı təkbirlərdə əllərin qaldırılmasına sünnədən dəlil var, cavab yoxdur. Ancaq kimsə qaldırsa, yəni bunu yəni bidətdə iddiam etmək olmaz. Ancaq sünnətə müvafiq olan yaxşıdır ki, qaldırılmasın. Həmçinin ikinci bir məsələ, bu təkbirlər arasında zikir deyilə bilər ya yox. Allah subhanahu təala həmd sana və ya Rasuluna salavat. Bunun da sünnədən əsli yoxdur. Fəqət Abdullah ibn Məsuddan bu barədə nəql gəlib ki, hər təkbir arasında həmd sana var. Və bu nəqildə səhihdir. Və kimsə etsə, eyb etməz. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm hər təkbirdən sonra fasilə verərdi. Qısa bir fasilə. Allahu ə'ləm, o fasilədə Allaha həmd edirdi, etmirdi. Sünnədə belə bir şey gəlməyib. Fəqət İbn Məsudun sözü var, hər təkbir arasında həmd sana var və bayram ilə cümə üst-üstə düşəndə cümə namazı olur ixtiyari. Yəni, kim istəsə cümə namazını qıla bilər, kim istəsə qılmaya bilər. Bayram namazı qılındı, istəyən cümə namazını gedə bilər və istəyən gedməz. Hə, cümə namazı qılınır. İmam yəni qılır. Çünki, amma hökmü düşür. Yəni, vacib deyil. İstəyən qıla bilər. Fəqət sual budur ki, birdən bayram namazını qılıb, cüməyə getməyən, zöhrü qılır ya qılmır. Alimlər bunda ixtilaf edirlər. Və bəzi alimlər orayda dedilər ki, zöhr də qılınmır. Bayramı qıldın, həmin günü cümə namazını qılmırsansa, aleykissalam, zöhr namazını da qılmırsan. Bir də nəyi qılırsan? Əsri. Çünki o günün namazı nədir? Zöhr yoxsa cümə? Cümə. Və bunu alimlərdən, məsələn, İmam Şövkani, rahimahumullah, həmçinin tabiinlərdən Ata İbn Əbi Rabah burayda olub.
Və bu barədə də bir hədis var. Bildiyim qədərincə Abdullah ibn Zübeyrdən nəql olan hədisdir. Hədis də səhihdir. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm iki bayram, yəni cümə ilə bayram namazı bir günə düşəndə, bayram namazını qılanda bir də əsrəcən o bayram namazına heç bir şey əlavə etmirdi. O zaman ki, bayram namazı ilə cümə namazı üst-üstə düşərdi, bayram namazını qılanda o qıldığı bayram namazına heç bir şey əlavə etməzdi. Heç bir namaz qılmazdı, ta ki əsr qılanacaq. Və İmam Şəvkani rəhməllah deyir ki, hədisin zahiri bunu göstərir ki, o zöhrü qılmayıb. Və tabiinlərdən Ata ibn Əbi Rabah da bu rəydə olub. Və doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.